Ulu Önderimizin dövründe bir defa bir palkomnik çıkmıştı. Onu Sefer Ebiyev istifaya göndermişti haksız. Biz olan malumat yani mehbuata çıkmıştı hemen. Ha, mehbuat konferansı yani. Gece 12'de Sefer Ebiyev'i çağırttırıp seher saat 8'in yarısında o palkomniki bastana bitelerdiler. Hepsini indi ele eliyipler ki satmasın. Hiçbir söz satmasın. Sefer Ebiyev perspektifli bir zabit görəndə onu dərhal sıradan çıxarırdı. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı ehtiyatlı olan polkovnik Ağaverdi Fəttahov deyib. Polkovnik zamanında gənc və perspektifli generalların Sefer Ebiyevin istifasını tələb etdikləri üçün ordu sıralarından xaric edildiklərini bildirib. Sefer Ebiyev vaxtında Sefer Ebiyev nə qədər zabitləri unstoyst elədi. Onda belə bir maniya. Yəni boşum başa düşə. Onda belə bir maniya var idi. Əgər perspektivli bir zabiti görürsə, artıq bu polkovnikdir, komandir briqadadır. Sıradan çıxardırdı. Uca sıradan çıxarır, birdən bu general olar. General rütbəsinin, əgər bu onu nə isə bacarmasa, general rütbəsində mütləq vurulmalıdır. Mütləq o büyük gündə bu var. Harda görmüşsünüz ki, generallar görün Ali Başkomandana hansı tərzdə məruzə olundu, hansı səviyyədə məruzə olundu ki, Ali Başkomandan o generalları 45 yaşında istifaya göndərdi. Qanunla bilirsiniz də, hər bir generalı Ali Başkomandan özü qəbul eləməli, onu tərtib eləməli, ona tapşırıq verməli. Və hər bir general istəyir pensiyaya gedəndə, istəyir belə cinayət işidir. Törədəndə yenə də Ali Başkomandan özü qəbul eləyib onu eşitməlidir, düzdür. Görün Ali Başkomandana hansı formatda ona təqdim elədilər ki, o heç o generalları da qəbul eləmədi. 45 yaşında general. Nə baş vermişdi o generallardan? Ha? Nə baş vermişdi o generallardan? O generallar heç Sefer Ebiyev demişlər istifaya gedir. Vaxtında. Vaxtında, bəli, vaxtında generallarımız olub, bizim. İndiki generallara fikriniz gelməsin. İndi də var, o elənsə sözün deyən generallar var. İndi də var büyük generallar. Sefer Ebiyev də onları sıradan çıxar. Sıradan, əlbəttə sıradan çıxar. Ancaq, yaxşı, bu generalların günahı olsaydı, tribunala gelməliydilər də. Gelmədilər ki, Sakraşen ilə, yəni ixtisara düşübəcək. 45 yaşında insan ixtisara düşüblər, general. Keçək bu tərəfə, ondan sonra Nəcməddin Sadıqov, hansı ki ona sərf eləmirdi axı. Büyünkü gündə orduda, Naçən Gençtav elə bir vəzifədir ki, bütün ordu onun əlindədir. Başa düşdün? Salahiyyətləri bu daxil nəzərdən daha çox. Ancaq o onu korrupsiyonlu bir sistemə salmışdı.